Neçə gündür bu aksiyanı keçirirsiniz? Tələbiniz nədir? Deməli, mən Əliyev Əliyev Qabiloğlu, Cəbrayıl rayonunda məcburi köçkün. Bu gün ayın ikisindən biz acıq. Oturmuşuq acil aksiyasına, xalamdır, anamdır və özümdür. Deməli, bizim avtomobil dövlət agentliyinin balansında olan 8 saylı yol dərəsinin direktoru Şirinov Əliyevət Balakişi oldu. Bugünə qədər bizim işlərdə pulumuzu bir hissəsini verib, yerdə qalan pulumuzu vermir. Həmin pulumuzda deməli 353 660 manatdır, ondan 30 min ödəyib. Yerdə qalan 324 660 manatı Şirinov Əliyevət Balakişi oğlu ödəməkdən boyun qaçırır. Biz deməli bugünə qədər burada arzaksına oturmuşuq. Heç bir dövlət orqanı nə gəlib bizdən maraqlanır. Elə bir biz erməni əsrinə bir gətiriblər burada. Biz erməni əsrindən vətəndaşıyıq. Heç bir dövlət qurumu vicana yanaşır, ya gəlir, ya bir dərdin, bir dənə səhiyyə nazirinə gəlib bizi yoxlayırlar. Və bizim Cəbrayıl rayon icra hakimiyyəti bir dəfə bu ayın ikisindən bugünə qədər bizim bir dənə qapımızı açmayıb. Nə maraqlanıb, məni orada çağırdılar, dəvət elədilər, mənə də ki, təzik elədilər və Şirinov Əliyevət Balakişi oğlunda haqlı çıxardılar ki, o düz deyirsin. Və ondan sonra Şirinov Əliyevət dəfələrlə müraciət eləməyimizə baxmayaraq və oğlu və Şirinov İsmail və Sunqayət Merosun da polis kapitanı Şirinov Elnur bizə deyirlər ki, Ramiz Mehdiyevə villa tikib vermişik, Tilbisi prospektdə. Dedim ki, tikib vermişsiniz və indi siz deyirsiniz, yalandır, düzdür, onun bizə nə adəti var ki? Deyir, hara gelirsiniz, gedin. Gedin, kimə deyirsiniz, deyin. Məhkəməyə müraciət edirik, məhkəmə deyir ki, Şirinov Əliyevətin pulunu qarşılığında mən qərar verə bilmərəm. Verdiyimiz bütün sənədləri, sübutları, hamısını qəbul eləmədi. Dedi ki, Şirinov Əliyevət Balakişi oğlunu mən onun pulunun qarşılığında heç nə edə bilmərəm. Və orada öz acizliyini göstərdi və bütün verdiyimiz sənədləri qəbul eləmədi. Və Şirinov Əliyevət dəfələrlə eləməyimizə baxmayaraq, deməli, bu şey, yol dərəsinin müdürü Şirinov Əliyevətin 1500 manat əmək haqqı alır bu adam. 1500 manat əmək haqqı alır. Bunun Bakıxanov qəsəbəsində böyük şadlıq evi, Qaradağ rayonunda 15-ə yaxın daş kərxanası, soyuducu anbararaq, Hacıqabır rayonunda 1000 hektar rayonun torpaq sahəsi, 60 hektar parnik ərazisi və parnikin quraşdırmasına özü deyə 30 milyon manat pul xərcləmişəm. Hər gün gəlirmi həkim? Yox, 2 gündən bir gəlirlər. 2 gündən bir gəlirlər, qeydiyyatı alıblar. Alınırdı. İndi tələbiniz nədir? Mən öz adım, familiyamı deyim. Buyurun, təqdim edin özü. Büyüdürləri Minayə Ələkbər qızı. Cəbrayılının məcbur köşkünüyəm. Mən bunların anasıyam, 2 dənə oğlunun ikisini orada işlədiyib. Onun da düşüb xəstəliyə, ağız yerin üstündə qeydiyyatdadır. Onu heç xəbər olmadan işdən çıxartdı. Onu gedib tırdə boyun istəyir, 10 ildə olur ki, tırdə boyun istəyir, vermir, hətta qorxu gəlir. Bu oğluna düşməsin xəstəliyinə. Bax, əlində para döymətən əlləri tor topar. Bizə də deyəndə bizə xox gəlir. Deyir ki, nəyə siz bizə nə eləyə bilərsiniz? Pul bizdə, mal bizdə. Biz nə eləməliyik? Mən də Mehriban xanıma müraciət edirəm burdan. O da anadır, mən də anıyam. Ana kimi mənim səsimə səs versin. Bizi qəbul eləsin, bizim bu dərdimizə şərik olsun. Şeyləvər Gülayə Ələkbər qızı. Mənim şikayətim budur ki, hospitalın həkimi Anar Rəhimov. Mənim şikayətim ondandır ki, mənim uşağımın malicə edib gözünü, əməliyyat edib, səfərməyyətlər edibdir. Bu belə. Dəfələrlə bunun yanına getmişəm, mənim uşağımın gözü, sən belə eləmsən deyibdir ki, yox, mən yaxşı eləmişəm, çağırarım səhər gələrsən, salarsan, əməliyyat edib, ortalara salacaq, belə eləyəcəm, bir gün deyib gözünə, qaz verəcəm, bir gün dedi ki, gözünü yapışdırırım, bu getdi belə. Mən də məcbur oldum, başqa həkimə apardım övladım, 2 səfər başqa həkimə apardım. Mən indi, Anar Rəhimovu, biz mən şikayət eləyəndən sonra, bunu saatlar pensiyaya, bunun 35 yaşında bu həkimi saatlar pensiyaya, mənim şikayətimdən sonra. Niyə 50 yaşında, 60 yaşında işləyənlər var, pensiyaya çatırlar, mənim şikayətimdən sonra bunu saatlar pensiyaya. Mən də aclıq aksiyasını ona görə keçirirəm ki, Mehriban xanım, mən qəbul eləsin, mən uşağıma kömək istəyirəm onunla. Dinəndə də deyir ki, mən
Mehriban xanımın atası Paşayev, Arif Paşayevin həkimiyəm. Mehriban xanımın həkimiyəm. Mən bunların həkimiyəm. Mənim də bir pensiya kartım var, onu da bayları ödəyirəm. Mən nəyinə dolanım? Həkimə getdiysən hər dəfə də 70 manat, 80 manat mən pul ödəyirəm. Mən nəyinə? Mənim uşağımın da gözünü eləyibdi. Mayıf qoyub oraya. Mən hara gedim? Mən şikayətim kimə deyim? Burada yazıbsınız rüşvət xor hakim Rəşid Səmədov. Onunla mı? O da ki, ərizələrin vaxtı getmişik, məhkəməyə vermişik. Məhkəmə əvvəl bizim sözümüzü dedi. Dedi ki, hə, siz haqlısınız. İkinci səfərdə dedi ki, yox, hospitalda manat açdırıblar ki, sən ana rəhim olun, ona verməlisən. Bizim sözümüzü demədi. İkinci səfərdə ona verdi. Onun deyə bax, bəyərsələr, burada Rəşid Səmədovun burada yanı var. Məhkəmə qərarı var. Hə, deyə məhkəmə qərarı var. Burada göstərəm, yarım deyəm. Deyə, Rəşid Səmədovun məhkəmə qərarı. Bununla bağlı, yəni Zakir Həsənovun da adını çəkibsiniz. Yəni, müraciət eləmişsiniz mi Müdafiə Nazirinə? Getmişik, elə yerə getmişik. Bütün orqanları gəzmişəm. Bütün idarələr gəzmişəm. Deyirəm, siz salacaq. Salacaq Zakir Həsənovun qəbuluna, orada salmayıblar. Şimdi telefon nömrəmizi alıblar ki, oran. Biz hara gedim, deyə bax bu tarafa. Mən Mehriban xanımla övladıma kömək istəyirəm, imkanım yoxdur. Bizi qəbul eləsin. Acıdıq ona görə, acıdıq. Burada daha bir hakim haqqında yazılıb, Ramin Quliyev. Yəni, o nə qərar çıxarıb? Demək, o Nərman rayonu həmən hakim orada işləyir. Biz həmən sənədlərimizi ora təqdim elədik. Bütün sənədlərimizi, bütün daşınma çeklərini, hər birini və həmən hakim verdiyimiz tələbləri rədd etdi, dedi Məşinov Əliyevət Balakişoğlu əksinə qərar verə bilmərəm. Əliyevət öz kitabından qaçır. Niyə qaçır? Dəfələrlə demişəm ki, bu kitabım sən gəlin araşdıraq. Götürürlər. 1.644.500 məni vergi ilə qorxuzdur, Şirinov Əliyevət. Mən deyirəm ki, bax, mən bu puldan siz bunun axtını çıxardınız. Siz burdan 10-20 milyonlarla pul qazanmışsınız. Siz bunu vergisini vermişsiniz. Bu adam öz işçilərinin 200 manat kartına yatızdırır, çöldən çölə 400 manat verir. Bu adam birbaşa dövlət vergisindən yayınmaqla məşğuldur. Götürür burada, zəhmət olmasın bunu yaxına çəkin. Mən iş getdim, iş bağlandı, mən getdim. 80 min götürüb mənim adıma pul yazırlar. 80 min mənim adıma ne yazmışsınız? Deyirəm, gəlin araşdıraq, qaçırlar. Şirinov Əliyevət qaçır. Götürür, sıralamanı pozublar. Müəyyən summaları yazıblar, mənim qabağımda qolum yox. Deyir ki, bu mənim qanunlu sənətim sənəti. Şirinov Əliyevətin 30-40-100 milyonlarla ancaq bax bunların sənətləri budur. Buna da görə ki, dövlət büdcəsini bunlar mənimsəyirlər, vergidən yayınmaqla məşğuldurlar. Dəfələrlə Azər Avta yola müraciət eləmişəm. Salih müəllimin adına, Salih müəllim imkan vermirlər ki, bizim sənətimiz getsin, hörmətli Salih müəllimə çıxsın. Deməli, əvəz müəllim birbaşa bizim əngəlləyir. Bütün göndərilən ərizələrə hamısını Şirinov Əliyevəti müdafiə eləməklə məşğuldur. Bilmirəm, əvəz müəllimlə Şirinov Əliyevətin şəxsi mülkləri var, Vasboy kilometrdə. Ona görə də ki, Şirinov Əliyevəti belə canfəşanlıqla müdafiə edir. Buradan Daxili İşlər Nazirimiz Vilayət Eyvazov cənablarına müraciətim odur ki, Şirinov Əliyevətin oğlu Sünqayət Merosunda işləyən polis kapitanı Şirinov Elnur bir vətəndaşı polis sıralarına daxil eləyəndə onu araşdırırlar. Kimdir, nəçidir? Xahiş edirəm, çox-çox artıq dərəcədə xahiş edirəm. Həmən Şirinov Elnuru bir araşdırın ki, bu Azərbaycan polisinə ləkədir. Onu bir araşdırın, hər şey öz misən ki, təsdiqini tapacaq. Göstərirsiniz ki, 323.660 manat. O pul tək sizin özünüzə çatacaq ya kimsə fəhlələr işləyib ya? Yox, deməli orada bizi Şirinov Əliyevət çağırdı ki, orada gəlin mənim işimi görün. Həmən yoldaşlarla dedi ki, bəs iş görün, bizə müqavilənin bağlamağa. Dedi ki, bugün bağlayacağım, səhər bağlayacağım, siz işinizə davam edin. Və sonra elə oldu ki, Şirinov Əliyevət pulu ödəmədi. Biz də ki, götürdük, müəyyən maşınlarımızı qohum Ağrəbədən boş yığdıq. Həmən işçilərin pulunun bir hissəsini biz ödədik. İndi sizdən də pulları tələb edəyəm. Bəli, bəli, bəli. Sonrakı addımda nə etmək istəyirsiniz? Yəni, acılıqla gəlib gedən yoxdur, baxan yoxdur. Acına burada qalmağın da bir xeyri yoxdur. Deməli, ayın ikisindən bugünə qədər acıq heç bir dövlət qurumu bizim qalxmaq. Elə bir bizi bilmirsən ki, ermənilər əsir tutub gətiriblər, burada bizi əsir saxlayırlar. Biz erməni vətəndaşıyıq. Və Şirinov Əliyevət və oğlu Şirinov İsmail, Sunqayt Merosunda işləyən polis kaptanı bizə deyir ki, sizin torpağınız Cəbrayıldadır, gedin torpağınıza. Biz deməli, Şirinov Əliyevət bizə deyir ki, torpağıza gedin. Biz də o cümlədən misən ki, dövlət qurumlarından deyir torpağıza, biz də ki, torpağımıza gedəcəyik.
Deyir ki, gedin, biz də ki, gedəcəyik həmən. Miniyə düşəcəyik, orada qırılacaq. Siz torpağınıza getmək istəyirsiniz? İstəyirəm, niyə istəmirəm? Mənim torpağımı alsınlar birisinə. Gedirəm öz torpağımı. Ayaq yalın gedirəm öz torpağımı, öz vətənimi. Mən neyinəyim də onların töhmətini götürüncəyəm, gedib öz torpağımda. Ölərəm, qalaram, orada qalaram. Mənim ölənlərim hamısı oradadır. Mən neyinəyim? Mənim ərim də orada ölübdür, bağışda. Oğlum da orada ölüb qalıbdır. Mən neyinəməliyəm?